Xanımlar və cənablar, ilk növbədə bu forumun təşkilatçılarına öz minnətdarlığımı bildirmək istərdim. Eyni zamanda forumun qonaqları və məruzəçilərə təşəkkürümü bildirirəm. Mənim adım Laçın Məmişovdur. İsveçrədə fəaliyyət göstərən Avropa Sülh Evinin vitse-prezidentiyəm. Bizim missiyamız sülh yaratmaqdır. Çünki bizim təşkilatın prezidenti xanım Zaynab Qəşəyeva və mən Qafqazlıyıq. Zaynab xanım Rusiya işğalı altında olan İçkeriyadan, mən isə Azərbaycandanam. Bizim hər birimiz üçün müharibə görmüşük. Məhz buna görə də müharibənin faciələrini gözəl anlayırıq. Suveren İçkeriya və Suveren Azərbaycana qarşı olan iki müharibə zamanı biz öz qohumlarımızı, dostlarımızı, qonşularımızı, əzizlərimizi itirmişik. Mənim bütün mərzəsilərə və eyni zamanda bütün iştirakçılara bir sualım var. Yəqin ki, siz 20 yanvar 1990-cı ildə nə etdiyinizi xatırlamırsınız. Həmin vaxt Rus tankları Bakıya hücum edib, yüzlərlə iştirakçını qətlə yetirdilər. 1994-cü ilin dekabr ayında sizin bir çoxunuz, yəqin ki, uşaqlarınız üçün aldığınız milad hədiyələri ilə evinizə tələsirdiniz. Həmin günlərdə Çeçen uşaqları bütün gecəni səhərə kimi Allaha dua edirdilər. Onlar Allahdan diləyirdilər ki, səhər açılmayaydı, günəş çıxmayaydı. Çünki onlar bilirdilər ki, günəş çıxandan sonra Rus qırmızı təyyarələri bütün Çeçenistanı bombardman edib, onların valideynlərini qətlə yetirəcək. Bu gün 21-ci əsrdə televiziyalara baxmaq mümkün deyil, çünki bütün dünyada qanlı müharibələr gedir. Yaxın şərqdən tutulmuş Ukraynaya kimi. Bütün bu faziyələr ona görə baş verir ki, dünya ictimaiyyəti başqalarının faziyələrinə hər zaman bicanə qalır. Müharibə artıq Avropanın sərhədlərində gedir. Əgər Rusiya Ukraynanı məğlub edərsə, Avropalılar bir şeyə hazır olmalıdır. Rus əskərləri Avropaya gəlib, onların da uşaqlarını Ukraynanın Buça və İrpen şəhərində olduğu kimi zorlayacaqlar. Mən bunu şairlərə əsasən demirəm. Keçən il iki dəfə Ukraynada olmuşam. Hadisələrlə yaxından tanışam. Biz artıq 3-cü dünya müharibəsinin nüvə müharibəsinin astanasındayıq. Bütün dünya siyasi elitasına sual verirəm. Bu faciəni, bu Armagedonun qarşısını almaq üçün nə edirsiniz? Mənim fikrimcə burada iştirak edən hər bir kəs, eyni zamanda mənim bu çıxışımın video yazısını izləyəcək hər bir kəs öz-özünə bu sualı verərək fikirləşməlidir. Bu qan gölünün qarşısını almaq üçün nə etmişəm və ya nə edə bilərəm? Çıxış üçün imkan yaratdığınıza görə və diqqətinizə görə təşəkkürlər.